Nömrə 1 Tədris Mərkəzi 6-16 yaş məktəbli şagirdlər üçün Bakı və Sumqayıt şəhərlərində 2 aylıq mühtəşəm yay məktəbi təşkil edəcək. Həftəlik 5 gün və hər gün 5 saatlik proqramla pandemiya səbəbindən geridə qaldığımız mövzuların təkrarı və üstəlik ingilis dili danışıq dərsləri ilə yayı fürsətə çevirək. Əlavə olaraq rəsim, şahmat dərnəkləri və tarixi məkan, park, muzey gəzintiləri sizə yay məktəbini daha çox sevdirəcək. Ən əsası, yay məktəbinin sonunda sertifikat əldə edəcəksiniz. Güzəşli qeydiyyat üçün tələsin. Qeydiyyat bütün filiallarda aparılır. Qaynar xət 055-253-5152. Xoş gördük, hörmətli tamaşaçılar. Hər birinizə uğurlu gün arzu edirik və proqramımıza başlayırıq. Təhsilə dair verilişindəsiniz və hər biriniz verilişimizə xoş gəldiniz. Deyirlər ki, təhsil xəzinədir, əmək isə onun açarıdır. Bəli, əziz tamaşaçılar və xüsusən də üzümü tuturam şagirdlərə, sizin gələcəkdə savadlı olmağınız üçün, yaxşı, peşəkar bir kadr kimi yetişməyiniz üçün mütləq əmək sərf etməlisiniz. Bu əmək isə təbii ki, nədən ibarətdir, nə də, belə deyə də, mütləq müəllimlərinizi yaxşı dinləmək və dərslərinizi yaxşı oxumaq. Bu qədər bəsit əslində, müəllimləri dinləyirsiniz və onların tapşırıqlarını yerinə yetirirsiniz və beləliklə də gələcəkdə özünüz üçün yaxşı bir gələcək təmin etmiş olursunuz. Biz də çalışırıq ki, təhsilə dair verilişi olaraq sizə yaxşı təhsil almaqda, düzgün bu əməyinizi düzgün yerdə sərf etməyiniz üçün buradan sizə məlumatlar verək və studiyamızın qonağı, nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənovdur. Samin bəy, xoş gördük sizi, salamlayıram sizi studiyamızda. Çox sağ olun. Artıq uzun illərdir ki, siz bizim övladlarımıza, belə deyim, tədris edirsiniz və düşünürəm ki, keyfiyyətli də tədris verirsiniz uşaqlarınıza. Çünki biləyim ki, sizin tədris mərkəzində yaxşı nəticələr göstərən şagirdlər, abituriyyətlər çoxdur. Gəlin, istəyirsiniz yay məktəbindən başlayaq. Çünki bilirəm ki, artıq yay məktəbi başlamaq üzrədir. Bu haqda danışaq, buyurun. Mən də salamlayıram sizləri və ekran başında oturan bütün şagirdləri, valideynləri. Təbii ki, yay məktəbi hər kəs bir mənalı qarşılamır. Yəni, bəziləri yayı istirahət kimi düşünür, bəziləri yayı fürsət kimi düşünür. Və təbii ki, biz nömrə bir tədris mərkəzi olaraq da elə bir layihə ilə, belə deyək ki, yay məktəbi layihəsi irəli sürmüşük ki, burada valideynlərin hər iki istəyi nəzərə alınır. Yəni, şagirdlər həm istirahət eləyir, həm də dərs oxuyurlar. Və yay məktəbimiz 2 aylıq nəzərdə tutulub. Burada təbii ki, bütün günü dərs oxumayacaqlar. İstəyənlər 3 gün və yaxud da 5 gün qatıla bilər. Və burada həm dərs oxuyacaq, həm dərnəklərlə məşğul olacaq, həm gəzintilərə gedəcəklər, həm eyni zamanda həftəlik sınaqlara qatılacaqlar. Və bunlar da təbii ki, şagirdlərin pandemiya dövründə geri qaldığı dərsləri belə deyək, nizamlamaq və onları daha yaxşı mənimsəmək üçün bir fürsət olacaq. Çox gözəl və bir daha xatırladıram ki, nömrə 1 tədris mərkəzində artıq yay məktəbi yaxınlaşır. Ona görə mən də üstünlüklərini bir daha sadalayım sizə, hörmətli tamaşaçılar. Əziz valideynlər, deməli, həftədə 5 gün, 5 saat olacaqdır bu yay dərsləri. Ana dili, riyaziyyat və ingilis dili dərslərinin 2 ay ərzində sürətli təkrarlanması həyata keçiriləcək. Xarici müəllimlərlə conversation dərsləri olacaq. Əlavə rəsim və ya şahmat dərnəyi də fəaliyyət göstərəcək. Tarixi məkan, park, muzey gəzintiləri də təşkil olunur. Çay və şirniyyat saatları da olur orada. Düşünəm ki, uşaqların ən çox sevdiyi bir saat olacaqdır. Və təbii ki, sonda uşaqları motivasiya etmək üçün və bu yay məktəbindən keçdikləri üçün onlar üçün sertifikat da təqdim olunacaqdır. İstəyənlər 3 gün, yəni həftədə 3 gün qatıla bilər. Belə ki, 3 gün aylıq cəmi 99 azın, 5 gün isə 149 manat olacaq. Bu fürsəti qaçırmayın. Yəni, həftədə 3 dəfə gedəndə 99 manat, həftədə 5 dəfə gedəndə 149 manat. Ümumiyyətlə, yay məktəbinin belə deyək, uşaqlar üçün üstünlükləri nələrdir, nə qatacaq uşaqlara? Belə deyək, bizim əsas məqsədimiz birinci olaraq şagirdlərin pandemiya dövründə geri qalan dərslərin sürətli təkrarıdır 2 ay ərzində. Burada da əsas nəzərə tutmuşuq ki, ana dili, riyaziyyat və ingilis dili, bunlar bilirik ki, baza fənlərdir. Bunlar yəni şagirdlər üçün ən önəmli fənlərdir. Bu dərslərdən əlavə şagirdlər, belə deyək, ev tapşırıqları olmayacaq. Yəni, sadəcə şagird
kursda o dərsləri dinləyib, ev tapşırıqlarını belə dərsdə edəcək və müəllimlər tərəfindən də yerindəcə yoxlanacaq. Ondan sonra şagirdlər həmin belə deyək də dərsləri keçdikdən sonra həftəlik sınaqlara qatılacaqlar. Sonra xarici və yerli müəllimlərlə conversation ingilis dilində danışıq dərslərimiz olacaq. Bundan başqa yenə də gün ərzində şagirdlər rəsim və yaxud da şahmat dərnəyi olaraq seçəcəklər, hansını istəsələr o dərnəyə qatılacaqlar. Həftədə bir dəfə də gəzintilərimiz olacaq. Gəzinti belə deyək ki, tarixi məkanlara, hətta ilk gəzintimiz bizim hərbi qənimətlər parkına olacaq. Onu da deyim. Dərslərin başladığı həftənin sonunda biz bütün filiallarda yay məktəbinə qatılan şagirdləri Hərbi Qənimətlər Parkına götürəcəyik və ondan sonra da bu kimi tarixi məkanlar, muzeyləri, gəzintiləri şagirdləri belə deyək, həm motivasiya edəcək, həm dərslərdə gerilikləri aradan qaldıracaq, həm istirahət edəcəklər, həm əylənəcəklər. Yəni şagirdlər bir sözlə valideynin, belə deyək də bəzi valideynlər bunu əksini düşünə bilərlər. Biz isə onun tam əksini deyirik ki, şagirdlər burada dərsdə oxuyacaqlar, əylənəcəklər, istirahət edəcəklər. Çox doğru vurğuluyorsunuz, çünki bəzən sadəcə saatlarla masa arxasında və kitab arxasında keçirmək də uşaqları sıxa bilir. Bir monoton dərs üsulu kimi gəlir uşaqlara. Bəlkə də ona görə qaçırlar. Ona görə, əziz valideynlər, uşaqlarınızın dərslərinin daha da rəngarəng olmasını və onların o dərslərə sevə-sevə getməsi üçün çox düşünülmüş və belə deyək, yeni bir proqram, yeni bir konsepsiya ola bilər. Çünki müşahidə edirəm ki, bir çox əslində tədris mərkəzləri bu cür konsepsiyanı tətbiq edirlər və təbii ki, hərə də özünə məxsus edir. Təbii ki, seçim sizindir. Nömrə 1 tədris mərkəzinin kampaniyaları çoxdur, maşallah, bitmək bilmir. Bir də bir kampaniya var ki, yay üçün 3 fən hazırlaş, 1 fən ödə. Bu nədir? Bizim qeyd etdiyiniz kimi kampaniyalarımız müxtəlifdir. Burada hər bir valideynin maddi durumu nəzərə alınaraq hazırlanmış kampaniyalardır. Deyək ki, valideyn yay məktəbinə qatılmaq istəmir, belə deyək, maddi imkanı ona əl vermir və yaxud da belə deyək, fiziki imkan əl vermir, gəlib, gətirib, apara bilmir hər gün, belə deyək, həftədə 5 gün və yaxud da 3 gün. Bizim digər kampaniyamıza qatıla bilər. Burada yenə də biz ana dili, riyaziyyat və ingilis dili, Azərbaycan və Rus bölməsi üçün nəzərdə tutmuşuq. Birinci sinifdən 10-cu sinifə qədər şagirdlər yay ərzində, yəni 2 aylıq yay kursumuzda cəmi bir fənin pulunu ödəyəcəklər. Yəni, belə deyək, bir fənin pulu nə qədərdir? 60 manat. 60 manat ödəməklə 3 fən keçəcəklər. Ana dili, riyaziyyat, ingilis dili. Həftədə 3 dəfə. Hər fən həftədə 3 dəfə. Deməli, siz 3 fənə bir fənin ödəməsini edəcəksiniz. 60 azayın qeyd etdiniz. Və bir də bir kampaniya da var. Nömrə 1 tədris mərkəzində. Bir dərs, bir manat. Bir dərs, bir manat. Bu da bizim eyni şəkildə 3 fənni seçməyənlər üçün kampaniyamızdır. Deyək ki, valideyn bir fənni seçmək istəyir. Məsələn, məntiqdən hazırlaşmaq istəyir və yaxud da rus dili, ingilis dili dərsindən hazırlaşmaq istəyir. Burada bir dərs, bir manatdır. Yəni, şagird ay ərzində neçə dərs keçəcəksə, onun pulunu ödəyəcək. Bizim minimal cədvəlimizlə ayda 24 dərs düşür. Həftəyə 6 dərs, aya 24 dərs. Bu da o deməkdir ki, məsələn, şagird əgər ingilis dilindən hazırlaşmaq istəyirsə, ayda cəmi 24 manat ödəyəcək. Yəni, bir fəni seçmək istəyirsə. Və tamaşaçılar onu da bilsin ki, bu kampaniyalar ən çox yay aylarında olur. Hətta deyərdim, iyul ayları. Artıq ondan sonra kampaniyalara stop deyilir. Ona görə övladlarınızın endirimli qiymətlərlə və bu kampaniyalarda, maraqlı kampaniyalarda bir dərs, bir manat, üç fən, bir fənin qiymətinə yararlanın. 15-nə qədər zəng eləyə bilərlər. Rayondadırlarsa onlayn qeydiyyatdan keçə bilərlər. Yəni, WhatsApp, Instagram adreslərimizə yazıb kampaniyadan yararlana bilərlər. Çünki bizim hər cürə imkanımız var. Sonra valideyn gəlir, məsələn, yay məktəbi və yaxud da yay kursu başlayıb, yayın ortasıdır. Biz o kampaniyanı tətbiq edə bilmirik. Çünki digərlərinə haqsızlıq olmuş olacaq. Ona görə 15-nə qədər bizə yazılı... Yəni, bu kampaniyalar iyunun 15-nə qədər keçərlidir. 15-də bütün dərslərimiz başlayır, yay kurslarımız. 3 kampaniyamızın içində. Amma vaxt belə çıxır ki, çox az qalır. Amma, məsələn, iyunun axırı da qatıla bilərlər.
deyək ki, qatla. Amma bəzi qiymətlərimizdə dəyişiklik olacaq. Çünki bunlar yəni, kampaniyadır. Və düşürəm ki, hal-hazırda bizi izləyənlər varsa, artıq heç gözləməyə də dəymir. Ekranda nömrələri görürsüz və fərqli-fərqli nömrələrdir. Bu, filialların nömrələridir. Kimi hansı filial yaxında zəng edin və qeydiyyatdan keçin. İyunun 15-nə qədər qeydiyyatdan keçsəniz, siz də bu kampaniyalardan yararlana biləcəksiniz. Kampaniyalar çoxdur, boldur və kimi hansı sərf edəcəksə, düşünürəm ki, elə o kampaniyadan da yararlanacaq. Orada WhatsApp nömrələrimiz də göstərilir, mobil nömrələr. WhatsApp nömrəsindən şagirdin adını, soyadını, sinifini yazmaqla artıq kampaniyadan istifadə etmiş olacaq. Yəni, o ayın 15-i də gəlsə, 16-sı da gəlsə, o kampaniya onun üçün yararlı olacaq. Yararlı olacaqdır. Yeri gəlmişkən, bax, mən qeyd etdim ki, fərqli nömrələr gedir. Çünki bir neçə filialınız var. O vaxtda da danışaq filiallar haqqında. Filiallarımız, 6 filialımız var. 1 Sumqayıtda, 5 Bakıda yerləşir. Bakıda yerləşən mərkəz filialımız Həsən Əliyev küçəsində yerləşir. Köhnə İnqilab küçəsi deyirik. Yasamal filialımız İnşaatçılar metrosunun yanında yerləşir. Neftçilər filialımız Neftçilər metrosunun yanında. Əhmədli filialımız Əhmədli metrosunun yanında. Biləcəridə yeni açılmış Biləcəri filialımız var. O da bizim belə deyək də, Biləcəri qəsəbəsində yerləşən filialımızdır. Bundan başqa Sumqayıtda da bir filialımız var ki, Sumqayıtda 9-cu mikrorayonda yerləşir. Yəni, 6 filialla xidmət edək. Burada ekranda nömrələri var. Fərq eləmir. Başqa nömrəsə filiala da zəng eləsələr, məlumat veriləcək. Samin bəy, bax, bu Biləcəri dediniz yeni açılıb, bir də Sumqayıtda var. Bütün filiallarınızdan mı keçərlidir? Həm kampaniyalar, həm yay məktəbi? Bəli, bütün filiallarımızda keçərlidir. Bütün kampaniyalarımız hər biri eyni kampaniyadır. İstər Sumqayıtda olsun, istər Bakıda olsun, fərq eləmir. Biləcəridə yeni açıldığı üçün yəni bəzi əlavə kampaniyalarımız da var. Yəni orada digər abituriyent hazırlı olsun, buraxılış imtahanlarına hazırlı olsun, həm təqaüdü təhsilimiz var Biləcəri filialında, həm yay məktəbində güzəştlərimiz var. Bir evdən 2 nəfər, 3 nəfər gələrsə əlavə güzəştlərimiz var. Yəni bir sözlə biz hər zaman belə deyək, 5 yaşımız bu il tamam olur nömrə 1 tədris mərkəzi olaraq. Bu il daha çox kampaniyalar nəzərdə tutmuşuq və yeni açılan filiallarda hər zaman kampaniyalar daha da artıq olur. Ona görə Biləcəri filialımıza müraciət edənlər də bu kampaniyalardan artıqlaması ilə yararlana biləcəklər. Bəli, və bir qrafik var. Qrafikimiz ekrana gəlsin və Samin bəy bizə xahiş edirik ki, bu qrafiki izah etsin. Bildiyim qədər həmin nömrə 1 tədris mərkəzində nömrə 1 yay məktəbinin qrafikidir və dərslər hansı qrafikdən keçiriləcəyi, saat neçədən neçəyə. Yəni təşəkkür edirik ki, bunu da tamaşaçılarımız üçün təqdim edirsiniz ki, bəli, seçim edə bilsinlər. Çünki bununla bağlı da çox suallar olur, bəli. Birazdan ekrana gələcəkdir, Samin bəy. Və mən özüm də baxdım, hər saatda burada var. Kimə necə uyğun olsa, səhər saatlarında da var, günorta saatlarında da var. Ekrana yəqin ki, birazdan gələcək. Düzdür, belə göstərmək istəmirəm. Gəldi artıq ekrana. Bəli, 2 aylıq yay məktəbimizin cədvəlidir. Bu, çoxlu müraciət edənlər var ki, saat neçədən neçə olacaq. Biz çalışmışıq ki, yay kursları günün istənilən saatində olacaq. Amma yay məktəbimiz səhər növbəsi günortaya qədər olur. 09.00-dan 14.00-a qədər. Gördüyünüz kimi orada dərs 1, dərs 2, dərs 3 deyə qeyd edilib. Bunlar dərs saatlarıdır. Ondan başqa çay saatımız, conversation saatımız, dərinəkilər qeyd olunub, gəzintilər qeyd olunub ki, valideynlər görə bilərlər ki, dərsdən də bəlkə də əlavə həm istirahət saatları, həm dərinəklərə qatılacaqlar, həm conversation dərslərə qatılacaqlar. Eyni zamanda da həftə sonunda gəzintilərdən yararlana biləcəklər. Bundan başqa ikinci gün orada baxsalar, diqqət eləsələr ki, heç bir dərs salmamışıq. Sınaq və sınağın izahları qeyd olunacaq. Ondan sonra yenə də həmin günü dərinəklərimiz olacaq. Yəni, dərs həftədə cəmi 3 dəfədir. Yəni, 3 dəfə istəyənlər, belə deyək, bayaqçı yay məktəbi kampaniyamızda 3 dəfə istəyənlər, 1, 3, 4-cü günlər həmin günlərdə qatıla biləcək. 5 gün istəyənlər isə bu 5 günün cədvəlini tam yararlana biləcəklər və hamı gördüyü kimi dərslərimiz cəmi 3 günə salınıb. Yəni, bu o deməkdir ki, şagirdlər 5 gün, 5 saat ancaq robot kimi oturub dərs oxuyacaqlar. Xeyr. Yox, həm də təbii ki, yay məktəbinin üstünlüyü bir də odur ki, əylənərək dərs keçirlər. Bəli, dərslərin də bir üstünlüyü odur ki, ayrı-ayrı məktəblərdən orada şagirdlər olacaq, əlaçı şagirdlər olacaq. Yəni, oxuyan şagirdlər əsasən maraqlanır ki, yay məktəbini fürsətə çevirsin və dostluqlar qazanacaqlar, eyni zamanda bir-birinə dəstək olacaqlar, bir-birindən nələrsə öyrənəcəklər.
öyrənməyə çalışacaqlar. Bizim indi bəzi sürpriz, belə deyək də, yay məktəbi iştirakçılarına sürpriz əyləncələrimiz də olacaq ki, biz onları yay məktəbinin dövründə tətbiq edəcəyik. Hətta şagirdlərə master klaslarımız keçiriləcək, istər rəsib sahəsində olsun, istər digər sahələrdə olsun. Yəni, bunlarla bağlı... Bəli, bir sözlə, burada həm tədris, həm də sosiallaşma, bu da çox önəmlidir. Sosiallaşma uşaqlar üçün önəmli məqamlardandır, çünki uşaqlar qapanıq olmur, ünsiyyəti bacarır. Biz, məsələn, əvvəlki yay məktəblərində şagirdlərə salat hazırlamağı da öyrətmişdik, məsələn. Sonra, nə bilim, şirniyyat hazırlamaqdır. Digər məsələlərdə təbii ki, yay məktəbində elə dərs saatlarımız da olacaq. Və vaxtımız varsa, mən buraxılış və abuturiyent hazırlığından danışmaq istəyərdik. İstəyərim daha doğrusu ki, sizə sual verim. Onlar üçün də bir kampaniya varmı? Bəli, bu il nömrə 1 tədris mərkəzinin 5 yaş münasibəti ilə buraxılış imtihanları, abituriyent hazırlığına hazırlaşanlar üçün hələ də kampaniyalarımız davam edir. Buraxılış imtihanlarında 3 fən 99 manat, 9-10 sinif abituriyent hazırlıqları 5 fən 165 manat, 11-ci siniflərə 5 fən 195 manat kampaniyamız var. Eyni zamanda 5 yaş münasibəti ilə nömrə 1 tədris mərkəzində bu il 500 manat illik təqaüd kampaniyamız var. Yəni, abituriyent hazırlığına qeydiyyatdan keçənlər iyunun 15-inə qədər illik 500 manat təqaüd əldə edəcək. Həm pul ödəyəcək, həm pul alacaq. Yəni, düşünün, həm güzəşli təhsildən istifadə. Qeydiyyatdan keçən hər kəsə şamil olur, yoxsa xüsusi bir nəticə göstərən? Heç bir nəticə, yəni sadəcə bu 5 yaşımız münasibəti ilə hər kəs üçün bir kampaniyamızdır. Bu sadəcə illik, belə deyək. İllik 500 manat. Bəli, illik 500 manat. Bunu hər ay verəcəksiniz, yoxsa 50 manat. Deməli, bir daha xatırladıram, nömrə 1 tədris mərkəzində abituriyent hazırlığından qeydiyyatdan keçənlərə bu il 5 yaşları tamam olduğu üçün illik 500 manat təqaüd təyin olunacaqdır. Amma bu aylıq təbii ki 50 manat edəcək. Amma 50 manat da bir abituriyent üçün, mən düşünürəm ki, cib təcliyi üçün yaxşıdır. 5 fən üzrə qeydiyyatdan keçən, deyək ki, 165 manat pul ödəyəcək, onun 50 manatını geri alacaq. Yəni, bu cürə fürsət sadəcə 5 gün qalıb, ondan istifadə edə bilərlər. Buraxılış imtihanlarımızda dediyimiz kimi 3 fən 99 manat. Normalda 180 manatdır, amma 15-inə qədər qeydiyyatdan keçənlərə 3 fən 99 manatdır. Bu il buraxılış imtihanlarımızda bizim rekord nəticələr qeydə alınıb, 290-dan yüksək nəticələrimiz var, 290 baldan və 100-ə yaxın abituriyentimiz də 200 baldan yuxarı nəticə göstərib və biz təbii ki, qəbul imtihanının ikinci mərhələsi blok fənləri üzrə imtihana hazırlaşırıq və inanırıq ki, bu il yüksək nəticə göstərən şagirdlərimiz bu 5 ildə əldə etdiyimiz nəticələrimizin 2 qatı olacaq. Yəni, düşünün, artıq 5-ci ildə biz 5 ilin nəticəsini 2 qata vururuq, yəni 1 ildə. Bu, böyük bir addımdır və 5 ildə 6 filial, bir də baxçamız var. Onun haqqında da məlumat verərdim ki, nömrə 1 uşaq baxçası Neftçilər metrosu ətrafında yerləşir. 1-6 yaş uşaqlar həm yay aylarında, həm də istənilən vaxtlarda baxçamızda qeydiyyatdan keçə bilərlər. Hətta yaxın vaxtlarda üzgüçülük dərslərimizdə baxçamızda olacaq. Çox gözəl. Demək ki, nömrə 1 tədris mərkəzi çox geniş, çox şahəli xidmət fəaliyyətinə malikdir. Ona görə müraciət edə bilərsiniz. Bir daha xatırladım ki, yay məktəbi iyun ayının 15-inə qədər qeydiyyatdan keçə bilərsiniz və yay məktəbində bilirsiniz ki, bax, indi bir daha xatırladım ki, həftə içi 5 gün 5 saat olacaq, amma istəyənlər 3 gündə seçə bilər. 3 gün seçənlər 99 azayan, 5 gün seçənlər isə 149 manat ödəyəcəklər. Sonra bir kampaniyada var ki, 1 dərs 1 manat, bu kampaniyadan da yararlana bilərsiniz. Digər kampaniya isə 3 fən hazırlaş, 1 fən ödə kampaniyası. Daha ətraflı təbii ki, Samin bəy məlumat verdi, amma gec qoşulanlar zəng edin, nömrələri görürsünüz və sizə təbii ki, məlumat verəcəklər. Yay ayları, sevinç dolu aylardır. Bu həmişə belə olubdu məktəblilər üçün. Bu getdikcə daha da çalışırlar ki, bizim müəllimlərimiz daha da bunu fürsətə çevirsinlər, əslində uşaqlar üçün. Ona görə vaxt itirmədən siz də müraciət edin. Samin bəy, təşəkkür edirəm gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladıram ki, qonağımız nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənov idi. Proqramımızın birinci hissəsi sona çatdı, amma ikinci hissəmiz var, bizdən ayrılmayın. Nömrə 1 tədris mərkəzi 6-16 yaş məktəbli şagirdlər üçün Bakı və Sumqayıt şəhərlərində 2 aylıq mühtəşəm yay məktəbi təşkil edəcək. Həftəlik 5 gün və hər gün 5 saatlıq proqramla pandemiya səbəbindən geridə qaldığımız mövzuların təkrarı və üstəlik ingilis dili danışıq dərsləri ilə yayı fürsətə çevirək. Əlavə olaraq rəsim, şahmat dərnəkləri və tarixi məkan, park, muzey gəzintiləri sizə yay məktəbini daha çox sevdirəcək. Ən əsası, yay məktəbinin sonunda
sertifikat elde edileceksiniz. Güzəşli qeydiyyat üçün tələsin. Qeydiyyat bütün filiallarda aparılır. Qaynar xət 055-253-5152. Türkiye Dövlət Universitetlərinə attestatva qəbullarımız başladı. İstədiyiniz ixtisas üzrə sadəcə attestatva bizə müraciət edərək 100% qəbul zəmanəti əldə edə bilərsiniz. İlk qeydiyyatdan keçən 100 tələbəyə xidmət haqqında 70% güzəştimiz olacaq. Diplomlar Azərbaycanda tam rəsmi olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Qəbul olan tələbələrimizin yola salınma və qarşılanması ayrıca yataqxana ilə təmin olunması şirkətimiz tərəfindən həyata keçirilir. Odur ki, qeydiyyat üçün tələsin. Əlaqə nömrələri 050-777-47-41 055-777-47-41 012-409-52-30 Verilişimizin ikinci hissəsindəyik. Təhsilə dair verilişinə baxırsınız. Gec qoşulan tamaşaçılarımızı bir daha salamlayırıq. Və bilirsiniz ki, proqramımız həftə içi 5 gün yayımlanır və hər verilişdə mütləq xaricdə təhsil məsələsinə, mövzusuna biz toxunuruq. Çünki çox tələbat var, çox suallar var bundan bağlı. Övladım xaricdə təhsil almaq istəyir. Bunun üçün nə etməliyəm? Hansı sənədləri toplamalıyam? Və prosedur qəbul üçün prosedur qaydaları nələrdir? Tam dəqiq məlumatı əldə etmək istəyirsinizsə, o zaman yaxın yarım saat ərzində bizimlə qalın. Çünki bugünkü qonaqlarımız bu sahədə artıq uzun illərdir fəaliyyət göstərirlər, bu işin peşəkarlarıdır və belə deyək də sizin aldanmamağınız üçün bilirsiniz ki, bu belə deyək də xaricdə təhsillə bağlı bəzi işbazlar var ki, onların çox insanlar elə qurbanına çevriliblər, amma biz də bunu istəmirik. Ona görə dəyərli mütəxəssislərimizi dəvət etmişik ki, sizə bununla bağlı məlumat versinlər. Studiyamızın qonaqları MAS Akademinin xaricdə təhsil şöbəsinin direktoru Ramal Şəmşədli və MAS Akademinin direktoru Mircəlal Babayevdir. Salamlayıram sizi, xoş gəlmişsiniz. Artıq belə deyək də, biz alışdıq ötən illərdən də ki, siz hər zaman gəlirsiniz və Türkiyədə təhsil, xaricdə təhsillə bağlı bizə ən dəqiq informasiyanı çatdırırsınız. İlk öncə istərdim Mircəlal bəy, elə sizlə başlayaq ki, xaricdə təhsil almaq üçün 8-9-10-cu siniflərin valideynləri və şagirdlərin özləri nə etməlidirlər? Əvvəla bizi verilişə dəvət etdiyiniz üçün təşəkkür edirik və bizi izləyən hər kəsi salamlayırıq. 8-9-10-cu sinif övladı xaricdə oxudmaq istəyən valideynlər əsasən də bunların başında gəlir Türkiyə. Niyə Türkiyə? Çünki Türkiyə bizə yaxın ölkə olmasıdır, güvənli olmasıdır, çox valideyn tərcih etdiyi bir ölkədir. Həm də ki, universitet növlərinə görə və oxumaq istədiyi fakültələrə görə, verdiyi təhsilə görə də həqiqətən də bir Avropa ölkələrindən heç geri qalmayan, hətta bəzi sahələrdə çox-çox irəli olan bir istər kompüter mühəndisliyində olsun, IT sahəsi olsun, istər tibb sahəsi olsun və yaxud da başqa sahələrdə çox irəlidə olan bir ölkədir. Onun üçün valideynlərimiz ümumiyyətlə Türkiyəni tərcih edirlər. Hal-hazırda valideynlərdə həqiqətən də övladlarını, hər bir valideynin arzusudur ki, övladı yaxşı təhsil alsın və ömür boyu bu təhsili yanda davam etsin. Çünki biz təhsil dediyimiz bir məqam 17-18 yaşda bir uşağın həyatında bəlkə önəmsiz kimi görsək, amma bu ilərlədiyi zamanlarda müəyyən bir yaşa gəldikdən sonra bunun həyatını istiqamət verəcək bir seçimdir. Yəni, sadəcə bu yox, hətta valideynləri də maraqlandıran və yaxud da o ailəni nəsli maraqlandıran birdir. Çünki təhsil həqiqətən həyat qurtaran bir sahədir və hər bir valideyn arzusu odur. Hər kəsin övladı var, hər kəs oxudmaq istəyir. Onun üçün də biz valideynlərə istərdik ki, doğru seçim və doğru istiqamət verək. Bir çox valideyn övladını yenə Türkiyədə oxudmaq istəyir və üzləşdiyi müəyyən suallar var. Onları narahat edən. Məsələn, biz Türkiyədə necə oxudaq? Hansı imtihan vasitəsində oxudaq? Türkiyə getdiyi zaman harada qalacaq? Güvənli midir? Evdə mi? Yataqxanada mı? Bu kimi suallar çoxdur. Mən belə deyim, Türkiyəyə qəbul olmaq üçün həqiqətən prosedura çox asandır. Sadəcə biz onu bəlkə xarici ölkədir deyə beynimizdə onu böyütmüşük. Məsələn, Türkiyədə təhsil almaq üçün biz bəzən fikirləşir valideynlər çoxlu fənlərdən hazırlaşacaqlar. Xeyr. Türkiyədə təhsil almaq istəyən bir şagird 8-9-10-cu sinif və yaxud da 11 sadəcə və sadəcə hazırlaşması gərəkən riyaziyyat fənnidir və məntiq. Bu iki dənəsini hazırlaşmaqla Türkiyənin istənilən dövlət universitetində, istənilikləri fakültədə təhsil ala bilərlər. Bir də SAT-i var. Dediyim, biraz öncə göstərdim, bir də SAT-i var. SAT-də də yenə eyni şəkildə riyaziyyat və ingilis dilidir. Yəni, ikisində də ortaq fən riyaziyyat fənnidir. Və bunu hazırlaşmaqla Türkiyədə təhsil ala bilərlər.
O ki qaldı bunların yataqxanası, deyək ki, misal üçün getdiyi zaman, yəni biz bunların hamısını biz valideynə yardımcı oluruq, kömək göstəririk. Fakültə seçimindən tutun, uşağın orada seçəcəyi universitetə qədər, qalacağı yataqxanaya qədər biz köməklik göstəririk valideynlərə və istiqamət veririk. Valideynlərə üzümü tuturam, onlara söyləmək istəyirəm ki, əgər övladlarınızı xaricdə oxutmaq istəyirsinizsə, Türkiyədə heç çəkinmədən televizorda gördüyünüz nömrələrlə əlaqə saxlayın. Bəli. Yəni, sadəcə adınızı, soyadınızı deyin, biz sizə dönüş edib ətraflı məlumat verəcəyik. Bunun üçün yəni, bir zəng yetərlidir. Yəni, övladınızı doğru istiqamət vermək istəyirsinizsə, işin mütəxəssislərinə əmanət edin və onlardan məsləhət alın deyə tövsiyə edirəm onlara. Yəni, özünüzü çox yormayın. Bəli. Əgər qərar vermişsinizsə, bu sizin qərarınızdır. Amma gerisi necə olacaq, sənədlər necə toplanacaq, hansı proqram üzrə hazırlaşacaq və imtahanlar necə olacaq, hamısını peşəkarlara həvalə edin, onlar ən doğrusunu bilirlər. Bir də bir məqamı vurgulamaq istəyirəm. Bəzən olur ki, deyək ki, 8-ci və ya 9-cu, hətta 10-cu sinifdə hazırlıq prosesi başlayır. Deyək ki, ixtisas seçimində fikir dəyişdi, şagird də dəyişə bilər, valideyn də dəyişə bilər, yenə də heç bir fərq etmir. Çünki riyaziyyat elə bir fəndir ki, Türkiyədə bütün imtahanlarda bir riyaziyyat, məntiq, bir də ingilis dili. Bax, bu üç imtahandan keçdikdə istənilən universitetə qəbul ola bilirsiniz. Bəli, bəli. Fikir dəyişdiniz, tibb istədiniz, sonra başqa bir sahə istədiniz, ona görə illəriniz hədər getməyəcək. Sizin doğru seçiminiz elə məhz akademiya ola bilər. Bəli. Çünki orada həmin EOS, SAT proqramları tədris olunur. Və digər çox populyar, son vaxtların populyar universitetə qəbul olma proqramlarının biri də bütün dünya üzrə bu belədir, attestatla qəbuldur. İki dənə mən bunun üstünlüyünü deyəcəm. Ötən illərin məzunusunuz, artıq bir neçə ildir və ya ötən il məzun olmuşsunuz və ya heç fərq etməz. 30-35 yaşlarındasınız, hətta 40 yaşlarındasınız və yenidən təhsil almaq istəyirsiniz. Attestatla, bir tək attestatla və məhz akademiyaya müraciət edərək siz tələbə adını qazana bilərsiniz. Necə? Bunu bizə Ramal bəy izah edəcək. Çox sağ olun, Vəfa xanım. Mən də təşəkkür edirəm sizə, bizi izləyən bütün tamaşaçılarımıza. Düzgün vurguladınız. Biz artıq valideynlərin hər zaman ağlında 4 sual olur. Necə olur attestatının dövlət universitetlərinə qəbul, yataqxana yerləşdirilmə, orada nəzarət olacaqmı, dərs proqramları Türkiyədə necə olur və diplomlar Azərbaycanda tanınırmı? Bu 4 sual hər zaman bizim valideynlərimizi narahat eləmişdir. Çünki üzləşdiyimiz sualların ən çox bunlar olur. Bəli, qeyd etdiyiniz kimi, attestatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə bizim şagirdlərimizin gedib Türkiyədə təhsil almağı deyil və ya da başqa ölkələrdə. Eyni zamanda xarici ölkələrin vətəndaşlarının Azərbaycanımızda dövlət universitetlərində, bütün universitetlərimizdə təhsil almağı deməkdir. Bizə müraciət edən şagirdlərimizin öncəliklə psixoloji testdən keçirdirik ki, bu şagird orada hansı ixtisas oxuya bilər? Mühəndislik mi oxuya bilər? Humanitar fənlər üzrə mi oxuya bilər? Tibb mi oxuya bilər? Diş həkimliyi mi oxuya bilər? Bunu biz analiz edirik. Ona görə testin nəticəsinə görə biz valideynə deyirik ki, sizin uşağınız bu ixtisas oxuya bilər. Və o bizim dediyimiz ixtisası seçdiyi zaman tələbə orada başarılı olur. Universiteti rahatçılıqla bitirir. Hər kəsə bir dənə alqı oluşub ki, Türkiyədə oxumaq çox çətindir. Elə deyil, biz Mirzəli müəllimdən Türkiyədə təhsil almışıq, düzgün seçimimizin nəticəsi olaraq uğur əldə eləmişik. Türkiyədə, mən onu qısaca izah eləmək istəyirəm, təhsil proqramından bəhs eləmək istəyirəm. Deməli, orada maksimum bal, imtihan balı 100 üzərindən hesablanılır. Fərqi yoxdur, bütün ixtisaslar üzrə elədir. Deyək ki, tələbə dərsə başladı, birinci semestrin birinci imtihanı olur noyabrdə. Şagird yığdı 8 fəndən dərsindən, hərəsindən birindən 50 alır, birindən 60 alır. İmtihan bitdikdən sonra yenə dərslər davam edir. Yanvarda ikinci səfər imtihana tələbələr girir. Bu səfər iki imtihanın nəticəsi 55-60-ın üstündə olmalıdır ortalama. Yəni, çox asandır. Bir semestrdəki 8 dənə dərsdə hər dərs üçün ortalama 55-60-ın üstündə olanda tələbə dərsi keçir. Deyək ki, 8 dənə dərsdən 5-ini keçdilər, 3-ündən kəsildilər. Bu səfər universitet onlara yenə şans verir ki, o 3 dənə kəsir üçün hazırlaşsınlar, yenidən imtihan versinlər. Deyək ki, bu səfər də 3 dənə imtihan verdilər, ikisini keçdilər, bir dənə kəsirlər qaldı. Bu səfər semestr tətil olur, bir aylıq. Yenə bir aydan sonra dərs eyni qaydada davam edir. Deyək ki, şagirdin, tələbənin birinci semestrdən bir dərsi qaldı, ikinci semestrdən bir dərsi qaldı. Bu səfər yenə universitet onlara şans yaradır ki, bu səfər yay məktəblərində oxusunlar, imtihanlarını keçsinlər. Yəni, şagirdin məzun olmağı üçün
Universitet bütün şansları yaradır. Sadəcə günlük bizim şagirdlər, tələbələr orada bir saat oxumaqla sinif əlaçısı ola bilərlər. Təbii ki, bu ixtisasa görə. Bir saat? Bəli, yəni, bəli, bir saat iqtisadiyyat olsun, mühəndisi saat, bir-iki saat onlara bəs eləyir. Sadəcə orada biz, şagirdlər bizə gəlir, müraciət edirin, bir saat oxuya bilərsiniz, deyir, hə, biz 5 saat da oxuya bilərik. Yəni orada universitet ortamı elədir ki, ümumi bir şəhərcikdir. Yəni, universitetin içində idman zalından tutmuş, yataqxanası, alış-veriş mərkəzi, xəstəxanası, hər şey kitabxanası, hər şey universitetin içərisindədir. Bəli, diplomlar valideynlər bilməlidir ki, Azərbaycanda 100% tanınır. Yəni, biz sadəcə dövlət rüsumunu ödəməklə şagirdlərimiz, tələbələrimiz diplomlarını tanıtdıra bilərlər. Aydındır. Başqa da mən onu qeyd etmək istəyirəm ki, mən hər zaman niyə vurğuluyurdum ki, bizim mütəxəssislərimiz, məhz akademiyanın mütəxəssisləri Türkiyədə təhsil alıblar və ona görə də sizin onlara müraciət etməyiniz daha da rahatdır. Görürəm ki, Ramal bəy tam dəqiqlikdən hətta dərslər neçə saat keçəcək və siz müraciət etsəniz tam çılpaqlığı ilə hər şeyi sizə izah edəcəklər. Bir də sizdə Mircəlal bəy, bayaq biz USSAT-dən danışdıq. Təbii ki, bu proqramlar sizdə hazırlıq həyata keçirilir. Amma qəbul necə həyata keçirilir? Bax, bu da tamaşaçıları maraqlandırır. Əslində biz hər dəfə vurğulayırıq ki, 8, 9, 10-cu sinif valideynlər, 11-ci sinif valideynlər. Bəzən bu valideyn bizə zəng eləyir, deyir ki, mənim övladım 9-cu sinifdədir. Mən istəyirəm 10-11 Türkiyədə təhsil alsın. Əslində bizim 8, 9, 10, 11 vurğuladığımız şey Bakıda bizim Nizami metrosunun yaxında məhz akademik kursumuzda Türkiyəyə hazırlaşdırırıq, xarici ölkələrə hazırlaşdırırıq şagirdləri. Bu bir kursdur. Bu kursu keçirlər şagirdlər. 11-ci sinifə gəlirlər. Necə ki, Azərbaycanda imtihan prosesi necədirsə, burada da eyni prosesdir. Bəs müəllim, Azərbaycana hazırlaşmalıyam mı? Ehtiyac olmur. Əgər məqsəd xarici ölkədirsə, sadəcə atestat imtihanını verib, atestatlarını alsınlar, yetərlidir. Başqa bir imtihan hazırlaşmalarına ehtiyac yoxdur. Əgər Türkiyədə təhsil almaq istəyirlərsə. Və 11-ci sinifə gəldiyi zaman, aprel aylarından etibarən imtihanlar başlayır Türkiyəyə. Hal-hazırda sistem dəyişməzsə əgər, hər universitet öz imtihanı ayrı-ayrı götürür. Misal üçün deyək ki, övladın İzmirdə oxutmaq istəyən valideyn və yaxud da İstanbulda oxutmaq istəyən və yaxud da hansısa fakültə oxutmaq istəyəndə seçim edir. Seçim etdiyi zaman biz də yardımcı oluruq. Məsələn, şəhər, keçən bir valideyn zəng elədi, bir şəhər vardı. Dedim, əllim, biz özümüz biraz sərin bir bölgədən əgdə, yəni ağacda, ora istidir. Ora olmasın, başqa seçim eləyək. Yəni, bu istək doğrultusunda da biz istiqamət verə bilirik. Yəni, uşağın tamamən psixoloji vəziyyətin, yaşam tərzindən tutun, hər şeyə qədər köməklik göstəririk. Uşaqlar imtihana girir, may aylarında deyək, cavabları çıxır, həmən cavaba görə fakültə seçim edirik və deyək ki, qəbul oldu, o şəhərə getməlidir. Öncədən sığortasıdır, sağlıq sığortası. Sığortasını həll edirik, deyək ki, oturma icazəsi, izni deyirlər onlar. Onu da köməklik göstəririk. Qalacaqları yerə qədər, yataxana mı, evdə mi qalacaq, onlara belə köməklik göstəririk biz. Aparıb yerləşdirməsində bizim nümayəndəmiz Türkiyədə, nümayəndəliklərimiz var, onlar qarşılayırlar, yerləşdirməsinə də kömək edirlər. Yəni, eyni qayda həm də atistatla, Ramal bəy. Yəni, USSAT-yə hazırlaşanlar hansı prosedurlardan keçirlər və siz nəyə kömək edirsiniz? Atistatla qəbul olanlar üçün də yəqin ki, elədir. Bir şey vurğulamaq istəyirəm mən. Bəzən burada ola bilsin qarışıqlıq düşə bilər ki, o zaman atestat varsa biz niyə övladımızı hazırlaşdıraq, elə gözləyək atestatı. Əslində, Türkiyənin dövlət universitetlərində hamısında təhsil almaq istəyən bir şagird mütləq və mütləq seçimi rahat etə bilməsi üçün YÖS imtihanına girməsi gərəkir. YÖS imtihanına girmədən atestatla gedə bilərmi? Bəli, gedər. Onda da seçim olan universitetləri var. Amma burada isə biraz limitli olur seçimlər. Misal üçün, deyək ki, siz əgər İstanbul kimi böyük şəhərlərdə seçim eləmək istəyirsinizsə, atestatla da var. Amma tamamən bütün universitetlərə rahat olsun deyirsinizsə, yəni bunu nəzərə almalıdırlar. Bunu nəzərə almalıdırlar. Bir fərq yoxdur. Amma biz Ramal bəydən maraqlanaq. Görək, hansı, məsəl üçün, atestatla düz Türkiyədə universitetlər çoxdur, hamısının adını sadalaya bilmərik. Amma hansı ixtisaslara yiyələnə bilərlər? Bütün ixtisaslara yiyələnə bilərlər. Yəni, başda həkimlik olmaq üzrə, mühəndislik, iqtisadiyyat, bütün isə. Sadəcə orada seçim necə olur? Bütün Mircəlal mənim qeyd etdiyi kimi, hər universitetdə, məsələn, atistat olmur. Yəni, elə universitet var, orada da YÖS olmur. Elə universitet var, orada da ESET olmur. Bu, yəni, Türkiyədə bilirsiniz, bəli, 50-dən çox universitet var, hərəsinin qəbul şərtləri fərqlidir. Təbii ki, yəni, orada şagirdlərimiz universiteti bitirdiyində diplomlarında qeyd olunmur ki, bu tələbə atistatla universitetimizə qəbul olmuşdur, bu tələbə YÖS-lə qəbul olmuşdur.
Yəni diplom eyni diplomdur orada, heç bir attestatın yazılma elə bir şeylər olmur. Bəzən valideynlər deyir ki, bəs attestatın oxuyub gələndə diplomlar tanınmır. Ya keçən ilə nəzərə salsaq biz, pandemiyayla bağlı bilirsiniz ki, heç bir universitet Türkiyədə imtahan keçirtmədi. Bütün universitetlərin qəbul şərtləri attestatın oldu. Yəni orada Bayraqlı Mirzəli müəllim də qeyd etdi, biz tələbənin qəbul prosesindən tutmuş, yola salınma qrup şəklində, orada qarşılanma, yataxananın təşkil olunmasında köməklik, oturum izni sığortanın alınması, 4 illik nəzarət və tələbənin kariyerə planlamasından tutmuş, tələbə bitirənə qədər daimi bizim nəzarətimizdə olur və diplomun tanınmasına qədər biz bütün bu proseslərin hamısında tələbələrimizin yanında oluruq. Bir də Ramal bəy, mən çox xahiş edirəm, qısaca da olsa mən qeyd elədim ki, bəzi şirkətlər var, vəd edirlər attestatla təhsil, amma sonra məlum olur ki, heç qeydiyyatdan belə keçməyiblər. Doğrusu necə olmalıdı, qısaca bizə izah edərdiniz? Doğrusu olmalıdır ki, yəni əvvəlcədən heç bir valideynlər ödəniş etməsinlər xidmət haqqını, müqaviləni bağladıqdan sonra qəbul prosesi yekunlaşsın, qəbul məktubunu Türk Eğitim Müşavirində təsdiqləsinlər, ondan sonra xidmət haqlarını ödəyə bilərlər. Yəni ondan öncə ödəməsinlər, ödəmə eləməsinlər. Bu bir mənalı şəkildə siz müraciət edin, məhz akademiya çox rahat bir yerdə yerləşir. Nizami metrosunun yaxınlığında hal-hazırda ekranlarda nömrələri görürsünüz. Mirzəli bəy, kampaniyanız olmalıdır bu haqda, bir də yay məktəbi haqqında, çünki vaxtımız daralır. Hal-hazırda bir kampaniyamız var. 15 vaxtı uzatdıq, 15 iyula qədər. YÖS kursumuza, SAT kursumuza qeydiyyatdan keçən hər bir şagirdə 40% endirim var. Əgər övladlarını Türkiyədə oxutmaq istəyən valideynlər varsa, bu fürsətdən istifadə etsinlər. Bu bir. İkinci olaraq bizim bir yay dərsimiz var. Yay dərsimiz ödənişsizdir. Bəzi valideynlər və yaxud da şagirdlər seçim etmək istəyirlər. Biz onlara sərbəst bir şəkildə gəlsinlər kursumuza, YÖS ödənişsiz dərsimiz var. Dərsimizdə iştirak etsinlər, müəllimlərlə tanış olsunlar. İmtahanın, dərsin sonunda özləri qərar verərlər. Biz bu kurslarımı davam edirik, yoxsa etmirikmi? Mən əminəm ki, keçənki təcrübələrimizə görə 95%-in üzərində bir başarı əldə edəcəyimizə inanırıq. Və ayrı bir şəkildə, mən bir şey deyim sizə, bəzən dərs keçmə şəkli var. Şagirdlərlə biz görüşürük, sonradan məlum olur ki, əslində biz bunlarla virtual aləmdə tanışıq. Misal üçün, YouTube-da YÖS Hocam kanalı var. Azərbaycanda Mirzəli Babayev yazır orada. Ora baxdıqları zaman bizim kursumuzun müəllimlərinin orada riyaziyyatdan, YÖS-dən keçdiyi dərs stilləri var. Onlarla da tanış ola bilərlər orada. Yəni, müraciət edin, vaxt itirmədən, çünki iyulun 15-nə qədər təşəkkür edirəm ki, uzatmışsınız kampaniyanı, yay məktəbi ödənişsiz olacaq. 21 iyunda başlayacaq. 21 iyunda başlayacaq. İyunun 21-i başlayacaq. Bir də 17 iyunda imtihan olacaq. Həmən imtihan nəticəsinə görə yay dərslərimizi proqramlaşdıracaq ki, siniflərdə hansı sinifdə otursun və dərsi necə başlayaq? Bəli, gecikməyin ona görə. Ramal bəy, sizdə hər hansı bir bu attestatla qəbul olmaq istəyənlər üçün nəsə bir xüsusi bir kampaniya var mı? Bəli, bizdə kampaniya hər zaman olur. Biz yəni dostunu gətir, endirimdən faydalan var, dostunu gətir, biz güzəşt edirik. Bir də eyni zamanda bu həftə ərzində ilk 50 tələbəyə bizdə məsəl üçün 150% endirim var xidmət haqqısında. İlk 50 tələbə müraciət etdi, endirim var 150%. Plusdakı bir illik oturum izni sığortasının ödənişi bizə aid olur. Nə gözəl. Deməli, attestatla qəbul olmaq 50% endirim 50 tələbiyə. Doğru mu dedim? Bəli, bəli. Və bir illik oturum ödənişsiz şirkət tərəfindən olacaq. Tələsin müraciət edin. Və bir daha xatırladıram ki, studiyamızın qonaqları MES Akademinin xaricdə təhsil şöbəsinin direktoru Ramal Şəmşədli və MES Akademinin direktoru Mircəlal Babayev idi. Belə, hörmətli tamaşaçılar, bugünlük verilişimiz sona çatdı, amma sabah yenidən görüşəcəyik. Odur ki, sabah da bizi izləyin. Sağ olun. Türkiyə Dövlət Universitetlərinə attestat və qəbullarımız başladı. İstədiyiniz ixtisas üzrə sadəcə attestata bizə müraciət edərək 100% qəbul zəmanəti əldə edə bilərsiniz. İlk qeydiyyatdan keçən 100 tələbəyə xidmət haqqında 70% güzəştimiz olacaq. Diplomlar Azərbaycanda tam rəsmi olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Qəbul olan tələbələrimizin yola salınma və qarşılanması ayrıca yataqxana ilə təmin olunması şirkətimiz tərəfindən həyata keçirilir. Odur ki, qeydiyyat üçün tələsin. Əlaqə nömrələri 050-777-47-41 055-777-47-41 012-409-52-30